Сегодня мы собрались здесь, чтобы почтить память нашего лидера Гейдара Алиева. Bu gün biz burada ümummilli lider Heydər Əliyev xatirəsini yad etməyə toplaşmışıq. Azərbaycanlıların Moldovadakı konqresi bu cür əhəmiyyətli günləri hər zaman yad etməyə çalışır. Biz Azərbaycanlıların konqresi kimi bu kimi əhəmiyyətli tədbirləri qeyd edərək gənc nəslə mədəniyyətimizin bir hissəsini çatdırmaq çalışırıq. Məlumatam Qara Bağlıdır, Ağdamlıdır. Təəssüf ki, mən orada çox gənc yaşlarımda olmuşam və az şey xatırlayıram. Biz vətən müharibəsində qələbə qazanarkən hər birimiz sanki xaricdə deyil, vətəndəyimiz kimi sevinirdik. Mən tezliklə vətənlə qayıtmaq, o yerlərə səfər etməyi çox arzulayıram. Ümid edirəm ki, prezidentimizin, ordumuzun sayəsində bu tezlikdə olacaq. Mən bu günü çox gözləyirəm. Ya <yazı> очень жду <yazı> этого момента.